Müğenni, Nura, Suri, ATV Magazin onlarla verilişine müsahibə verib. Axşam az xəbər verir ki, o geyim mövzusunda rəqib tanımadığını bildirib. Mənə geyimdə heç kim rəqib ola bilmir. Çünki hər tədbirə gələndə qırmızı xalıda hamıdan seçilməyi bacarıram. Heç bir şey məni dəyərli etmir. Əynimdəki libası dəyərli edən elə özüməm. Adım artıq brenddir.